Doktor, bütün bədənim ağrıyır. Qollarım ağrıyır, sanki qırılıb düşəcək. Əl vura bilmirəm, əzəllərim ağrıyır, kürəklərim ağrıyır, ayaq əzəllərim ağrıyır, sümüklərim ağrıyır. Bizə bəzən bax belə orta yaşlı, yaşlı insanlar müraciət edirlər və şikayətləri konkret bir yerdə ağrı deyil, bütün bədənində ağrıdan narahat olurlar. Onu qeyd edeyim ki, bütün bədənində ağrı olan əsas xəstəliklərdən biri fibromialgiyadır. Fibromialgiya əslində sinir sisteminin xəstəliyidir. Yəni tükənmiş, əldən düşmüş, İngilis dilində burn-out adlandırılan, yəni yorulub əldən düşmüş, psixoloji olaraq yorulmuş insanlarda bunun fonunda artıq bütün bədəndə, əzələlərdə ağrılar əmələ gəlməyə başlayır və eyni zamanda depressiya əlamətləri də olur. O insanlar evdən bayıra çıxmaq istəmirlər, bəzənmək istəmirlər, harasa qonaq getmək istəmirlər, özlərinə qapanırlar və sanki yalnız bu ağrıları ilə qalmaq istəyirlər. Amma onu qeyd etmək istəyirəm ki, fibromialgiyanın nevroloji müalicəsini aparsaz, yəni revmatizm və digər xəstəliklər deyil də sırf psixoloji, depressiya, həyəcana, bu gərginliyə qarşı müalicə aparsaq, bu problemlərin hamısından tam azad olmuş olacaqsınız.